Ermiyanmar faciəsinin 29-cu il dönümü ilə əlaqədar xarici kütləvi informasiya vasitələrində məqalələr yerləşdirilib. Yazılarda həmin vaxt baş verənlərin Azərbaycan xalqının suverenliyinə qarşı qəddar cinayət olduğu vurğulanıb. Ermiyanmar faciəsi Bolqarıstanın nüfuzlu media qurumlarının da diqqət mərkəzindədir. Teleqraf agentliyi, Fox xəbər agentliyi, Standart və Kırcalı xəbər onlayn qəzetləri və müxtəlif xəbər portalları 1990-cı il Ermiyanmar hadisələri ilə bağlı silsilə xəbər və məlumatlar yayımlayıb. Azərbaycan xalqının tarixinə qanla yazılan Ermiyanmar hadisələrinin tarixi haqq və ədalətin müdafiəsi naminə küçələrə çıxmış silahsız insanların qəddarcasına qətlə yetirilməsi, hərbi təcavüz və cinayətə məruz qalması, eyni zamanda bir xalqın milli azadlığı və müstəqilliyi uğrunda mübarizəsi kimi daxil olduğu vurğulanıb. Bildirilir ki, Ermiyanmar faciəsi ötən əsr boyu xalqımıza qarşı yürüdülən məkirli siyasətin növbəti təzahürü idi. Qanlı terror aktına ilk etirazın Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev tərəfindən göstərildiyi qeyd olunub.